Böyük Britaniya hökuməti anama ilə tərəfdaşlıq çərçivəsində Azərbaycanda minalarla mübarizəni dəstəkləyir. Hökumət Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramına əlavə 500 min funt-sterlinq ayıracağını elan etməkdən məmnundur. Böyük Britaniya 2020-ci ildən bəri Azərbaycanda minalarla mübarizəyə təqribən 1 milyon yarım funt-sterlinq yardım göstərib. Bu dəstəyin əsas hədəfi minalarla mübarizənin 4 sütunu üzrə yerli potensialın yaradılması olub. Böyük Britaniya digər beynəlxalq tərəfdaşlarla əməkdaşlığa rəbərlik etmişdir. Böyük Britaniyanın dəstəyi ilə layihələrimiz Tərtər, Füzuli, Ağdam və Goranboy rayonlarında 3185 parklamamış hərbi sürsat müəyyən etmişdir. Beynəlxalq partnyorlar və anama ilə birgə keçirdiyimiz tədqiqat onu göstərdi ki, ərazidəki 187 kəndən 112-si hələ də yaşamaq üçün çox təhlükəlidir. Böyük Britaniya minalarla mübarizənin məcburi keçkünlərin və qaçqınların təhlükəsiz və davamlı şəkildə məskunlaşdırılması üçün vacib ilk addım olduğu fikrini dəstəkləyir. Bu, yeni ayrılan maliyyə vəsaiti insanların həyatını xilas etməyə kömək edəcək. Bu, anamanın imkanlarını artırmağa, mina qurbanlarına kömək etməyə və insanları partlayıcı sursat riskləri ilə bağlı marifləndirməyə davam edəcək.